Və ümumiyyətlə, gündəmi tutan bir çox məsələlər var ki, onu bugün ərzində biz çalışdıq, müzakirə eləyək. Hələ bu müsahibədən əvvəl tamaşaçılardan bir məsələ ilə bağlı, o necə deyərlər, üzrxahlıq eləmək istəyirəm ki, bizim kameramızın biri sıradan çıxıb, ola bilər ki, hara sıra o nasazlıq görünsün, yəni ona görə üzrlü bilsinlər. Amma verilişimizə axıra qədər davam etməkdə israrlıyıq. Və bu günləri məlumatlardan biri də odur ki, məsələn, nəzərdə tutulmuşdu ki, Brüsseldə Azərbaycan prezidenti ilə deməli Ermənistanın baş naziri Nikol Paşinyan arasında hər hansı bir görüş keçirilsin və bu görüşdən artıq imtina olunması ilə bağlı xəbərlər yayıldı. Bundan əvvəl Granada'da keçirilən görüşdə də Azərbaycan prezidenti iştirak etməkdən imtina etmişdi. Ümumiyyətlə, nə baş verir? Bu imtinaların arxasında nə dayanır? Yəni bizim görə bilmədiyimiz. Granada görüşündən imtina Azərbaycan tərəfindən rəsmən açıqlanmışdı və mövqe də bildirilmişdi ki, Fransa qərəzli mövqe tutur Azərbaycana qarşı, tərəf kimi iştirak edir proseslərdə. Ona görə də Fransanın iştirak etdiyi, təmsil olunduğu danışıqlarda Azərbaycan tərəfi iştirak etmək fikrində deyil. Eyni zamanda ola bilər ki, bu tərəf bir dövlətin mövcudluğunu balanslaşdırmaq üçün Türkiyənin o görüşdə iştirak təklif olunmuşdu və təəssüf ki, Avropa İttifaqı rəhbərləri onu qəbul eləməmişdilər. Yəni, o qəbul olunsaydı, bir məntiqi olardı ki, Avropa İttifaqının təmsilçiləri neytral mövqedən çıxış edəcəklər. Fransa, Ermənistan tərəfdə, Azərbaycan tərəfdə isə Türkiyə olacaq. Bu müəyyən balans ola bilərdi, ancaq bu olmadığı üçün Azərbaycan rəsmən imtina eləmişdi və bunu o şəkildə də izah eləmişdilər. Amma indi ki, Brüsseldəki üç tərəfli görüşün, yəni Azərbaycan dövləti, Ermənistan dövləti və Avropa İttifaqının təmsilçisi Mişel, bu barədə rəsmi məlumatlar var idi bugünə qədər ki, görüş olacaq. Düzdür, əsasən informasiya Avropa İttifaqının təmsilçiləri tərəfindən gəlmiş ki, ayın axırında, oktyabr ayının axırında belə bir görüş olacaq. Erməni tərəfində dəfələrlə bununla bağlı mövqe bildirmişdi. Azərbaycan tərəfi açığı rəsmi mövqe bildirməmişdi, ancaq etiraz etməmişdilər. Yalnız bugün informasiya yayıldı ki, görüş baş tutmur və maraqlıdır ki, informasiyanın yayılması elə Avropa İttifaqının təmsilçiləri tərəfindən edilib. Səhv etmirəmsə, onların Cənubi Qafqaz üzrə təmsilçisi var, onun tərəfindən qeyd olundu ki, 25 oktyabrda görüş olmayacaq. Və izahını belə qoydular ki, vaxt çatışmamazlığından görüş baş tutmur. Ancaq vaxt çatışmamazlığı nə deməkdir, onu izah etməmişdi. Yəni, bu Avropa İttifaqının rəhbərlərinin başı qarışıbdır, Fələstin-İsrail savaşının amma yoxsa başqa səbəblər varmı? Yeri gəlmişkən sözün birini qoyub ona yaxın bir başqa mövzunu xatırladım ki, bir neçə gün əvvəl Brüsseldə Avropa İttifaqına daxil olan ölkələrin xaricilər nazirlərinin görüşü olmuşdu və görüşdən əvvəl anons edilmişdi ki, görüşdə İsrail-Fələstin qarşıdurması, Rusiya-Ukrayna savaşı və Ermənistan-Azərbaycan arasındakı münasibətlər məsələsi gündəmdə olacaq. Ancaq görüş bitdi və əvvəlki iki məsələyə baxıldı, müzakirə olundu, ancaq Cənubi Qafqaz məsələsi heç yada salınmadı, gündəmə gətirilmədi. Hətta o vaxtı biz Milli Strateji Düşüncə Mərkəzində və müvafiq bizim həmkarlarımızla, həmfikirlərimizlə söhbətlərdə bunun səbəbini anlamağa çalışdıq. Və təxminən belə bir versiya üstünlüyü təşkil etdi ki, Avropa İttifaqında son vaxtlar Azərbaycana qarşı biraz ədalətsiz mövqe formalaşıbdı. O ermənilərin Qarabağı tərk etmələrini, öz xoşlarından tərk etmələrini etnik təmizləmə kimi təqdim etmə cəhdləri var. Və yəqin ki, orada müzakirə olunsaydı da hər hansı bir formada bu məsələyə münasibət bildiriləcəkdi. Fikirləşdi ki, yəqin Avropa İttifaqının təmsilçisi Mişel məsləhət görüb ki, bu Brüssel görüşü ərəfəsində əlavə bir gərginlik yaranmasın, ona görə də o müzakirəni sonraya saxlayaq. Vaxt çatışmazlığı ilə o zamanda izah edilədilər ki, mövzular çox idi, ona görə Cənubi Qafqaza, Ermənistan, Azərbaycan, Qarabağ məsələsinə dair vaxt ayıra bilməyiblər və Xaricilər Nazirlərinin növbəti görüşünə, noyabr ayında keçiriləcək növbəti görüşünə təxirə saldılar o mövzunu. Hər halda bizim
anlamaya çalıştığımız halda izahatımız dediğim kimi olmuştu. İndi də vaxt çatışmazlığı termini istifadə olunur, ancaq qeyd olunmur ki, kimin vaxt çatmır? Avropa İttifaqının, Ermənistanın, yoxsa Azərbaycanın? Yəqin ki, bugün də sabah da daha çox informasiya olacaq və əlbəttə biz istəyərdik ki, Azərbaycan tərəfi bizim dövlətimiz aydınlaşma gəlsin ki, cəmiyyət bilsin nə baş verir, proses necə gedir. Ancaq çox yəqin ki, informasiya sızıntıları Ermənistan tərəfindən olacaq hər zamanki kimi. Və yəqin Avropa İttifaqının təmsilçiləri də əlavə izahlar verəcəklər. Bircə, yəni düşünülən səbəb o ola bilər ki, Rusiya buna etiraz edir. Çünki Rusiya bilir ki, xüsusən son aylar çox sərt şəkildə, ardıcıl şəkildə o tələb irəli sürür ki, bu proses Rusiya tərəfindən aparılır və xarici dövlətlər qarışmasınlar, uzağa başlanacaq. İranın və Türkiyənin bu prosesdə iştirakına layal yanaşır Rusiya. Təsadüf deyil ki, o 3+3 formatı ki var, Gürcüstansız 3-2, 3+2 şəklində gerçəkləşir. Onun ikinci görüşü Tehran'da başlatdı. Çünki ondan əvvəl Moskva təklif edirdi ki, Brüssel görüşündən əvvəl Moskvada 3 tərəfli görüş olsun. Arzu edirlər ki, dövlət başları səviyyəsində görüş olsun. Ancaq o alınmırsa, ki, olmazsa xaricilər nazirləri səviyyəsində görüş olsun. O görüş də baş tutmadı. O mərhələdə Tehranda keçirilən görüşü bir növ Moskvanın kompensasiyası üçün, biraz təskinliyi tapması üçün keçirilən görüş kimi də qiymətləndirmək olardı. Elə bir ciddi nəticə baş vermədi. Ümumi sözlərlə bitdi Tehrandakı görüş. Amma görünür, Rusiyanın səyləri davam eləyibdi. Faktdır ki, Ermənistanla aralarındakı fərqlər, gərginlik var. Azərbaycan tərəfi də tez-tez zəng eləyirlər, gəlirlər, gedirlər. Bir neçə gün əvvəl Rusiyanın Cənubi Qafqaz üzrə nümayəndəsi Hovayev var, o gəlmişdi. Sonra dünən də məlumat oldu ki, Rusiyanın Xarici Naziri Lavrovla bizim Xarici Naziri arasında Ceyhun Bayram arasında telefon danışıqları olub. Yəni, Moskva hansı şəkildə bu prosesə təsir etməyə çalışır, bu aydındır. Ancaq bu təsir Azərbaycan tərəfindən qəbul olunubdur, yoxsa Ermənistan son vaxtlar daha ehtiyatlı hərəkətləmək xəttini seçibdir mi? Demək çətindir. Əlimizdə olan budur, Məlayıq xanım. Birincisi, Avropa İttifaqının Cənubi Qafqaz təmsilçisinin sözü ki, vaxt çatışmazlığına görə baş tutmur və bizim təhlillərin nəticəsində ortalığa çıxan təxmin, ehtimal ki, bu Rusiyanın təzyiqi nəticəsində israrlı addımların nəticəsində görüş baş tutmayıb. Eyni zamanda onu da qeyd edək və sözümüzü ondan bitirim ki, yəni Avropalılar deyirlər ki, bu proses dayanmayıbdı, sadəcə görüş təxirəsi alınıb. Yəni deməklərlə belə çıxır ki, yaxın vaxtlarda görüş baş tuta bilər. Yəqin yaxın günlərdə daha çox informasiya əldə edəcəyik. Ümumiyyətlə, səbəb bu məsələlərdə, məsələn, ayrı-ayrı kanallardan gedir söhbət, belə açıq şəkildə, zəhmət olmasa kameraya baxın. Deməli, açıq şəkildə görünən odur ki, bir proses başlayıb gedir. Amma hər dəfə masa ətrafına gələndə ilk növbədə Rusiyanın sülh məramlı qüvvələrinin regiondan çıxarılması məsələsi gündəmə gətirilir və bu şərt olaraq irəli sürülür. Və Azərbaycan buna niyə razılaşmır? Çünki, yəni deyilən, eşidilən budur, mən o mənbələrə istinadən bildirirəm bu məlumatı. Görünən, bilinən odur ki, Azərbaycan da ona görə bu məsələ ilə razılaşmır ki, Rus sülh məramlarını digər deməli, təşkilatların sülh məramlı adı altında qüvvələrinin regiona yerləşdirilməsi məsələsi durur və o baxımdan Azərbaycan bununla hələlik razılaşmır. Və Rus sülh məramlarının hazırda təxminən 2 il müddəti qalıbdır. Biz burada hər dəfə yazırıq. 751 gün qalıbdır həmin müqavilənin bitməsinə. Və həmin müqavilə bitəcəyi günə qədər görünən odur ki, Rus sülh məramları Azərbaycanda və yaxud bu regionda qalacaqlar. Ümumiyyətlə, bu siyasətin arxasında sanki bir şey dayanır ki, məsələn, bunu dövlətlər bilir, siyasətçilər bilir, amma cəmiyyətə tam şəkildə açıqlanmır. Hansı qüvvələr gətirilə bilər regiona ki, bunlar Azərbaycanın həm sərhədlərinə, həm ərazi bütövlüyünə, həm suverenliyinə təsir görsədə bilər? Sanki elə bir təhlükə var.
Bu çok geniş bir mevzudur. Kısaca toparlamaya çalışayım ben muhtelif istikametlerden bu mevzunu. Evvela onu deyek ki, Azerbaycan razılığı olmadan bura her hansı bir xarici kuvvet getirilə bilməz. Hətta Qarabağa belə. Qarabağ Azerbaycan tam legitim şəkildə ərazisidir. Bu BMT tərəfindən, dünya tərəfindən qəbul olunan bir geçerliydi. Bunun müzakirəyə açıq tərəfi yoxdur, bu fərqi yoxdur. Azerbaycanın bütün torpaqları eyni səviyyədə bizim suverenliyimiz altındadır və heç bir şəkildə Azərbaycana kənardan hərbi qüvvə gətirilə bilməz Azərbaycan dövlətinin razılığı olmadan. Bunu qeyd edək. İkincisi, Qarabağa da hər hansı bir qüvvənin gətirilməsinin bugün heç bir məntiqi yoxdur. Əgər ruslar öz ordularını ora soxanda və indi qərbdən ora qüvvə gətirilməsini danışanda ciddi bir əsaslar olmasa da bir bəhanələri var idi ki, yerli erməni əhalisi var və onlarla Azərbaycan arasında toqquşma olmaması üçün, hərbi qarşıdurma olmaması üçün ayrıca qüvvəyə, sülhməramlı qüvvəyə ehtiyac var. İndi o da yoxdur. Bir günlük anterior əməliyyatından sonra Qarabağda yaşayan ermənilərin deyən olar ki, hamısı könüllü şəkildə, heç bir məcburiyyət olmadan ölkəni tərk edib gediblər. Bu xüsusi hər dəfə qeyd olunmalıdır, çünki doğrudan da bu unikal bir hərbi əməliyyat idi ki, bir mülki obyektə zərbə vurulmamışdı, bir mülki şəxs ziyan çəkməmişdi, heç bir şəkildə hücuma məruz qalmamışdı və faktı ki, nə ortalığa bir dağıntı qoya bilirlər faktı kimi, nə hər hansı bir köçən adamın əlində fakt yoxdur ki, ona qarşı hər hansı bir hücum olubdu. Bu unikal bir hadisədir, bu xüsusi qeyd olunmalıdır. Və indi də orada erməni hadisədə olmadığı halda ora hansısa müşahidəçi misiyanın, xüsusən hərbi qüvvənin gətirilməsi absurddur. Əgər söhbət ondan gelirsə ki, köçən erməni əhalisinin geri qayıtmasına imkan verilsin, bu məsələdə Azərbaycan dövləti kifayət qədər təmkinli və beynəlxalq uyğun mövqe tutub və bəyan ediblər ki, onlar bizim vətəndaşlarımızdır, geri dönmək istəyirlərsə dönə bilərlər. Azərbaycan qanunlarına uyğun şəkildə Azərbaycan pasportu alaraq burada yaşaya bilərlər. Bu da Azərbaycan dövlətinin rəsmi mövqeyi dəfələrlə bəyan edilib. Mən hesab edirəm ki, hər fürsətdə də bəyan edilməlidir. Çünki bu, Azərbaycana qarşı olan beynəlxalq təzyiqin məhdudlaşdırılması üçün önəmlidir. Eyni zamanda siz bizim Milli Satir 3-cü Mərkəzinin illərdən bəri dediyi təklifi də bilirsiniz ki, ermənilər üçün Azərbaycan torpaqlarında hansı hüquq və toxunulmazlıq təminatları istəyirlərsə, eyni hüquq və təminatlar Azərbaycanlıların da öz doğma yurtlarına, Ermənistandakı doğma kəndlərinə, illərinə, obalarına qayıdıb orada rahat, təhlükəsiz şəkildə yaşamasına təminat verməklə paralel getməlidir. Bunu da biz dəfələrlə bəyənləmişik. Azərbaycanda da bu mövqeyə kifayət qədər geniş şəkildə qəbul olunub, istər ictimaiyyət tərəfindən, istərsə də o Qərbi Azərbaycan icmasının yaradılması, onların ardıcıl fəaliyyəti də, mən isə bilirəm ki, bu istiqamətdə haqlı və düzgün istiqamətdir. Bu məsələnin bu tərəfi.